Gəncədə erməni terroru nəticəsində mənzilləri yararsız vəziyyətə düşən sakinlərin bir qisminə kompensasiya ödənilib. Belə ki, Vətən müharibəsi dövründə Ermənistan silahlı qüvvələrinin Azərbaycan ərazisinə təcavüzü nəticəsində Gəncədə raket zərbəsindən zərər çəkən ailələrin bir qismi Mənzil İnşaatı Dövlət Agentliyinin inşa etdiyi Gəncə şəhəri Azərbaycan Bayrağı küçəsi 272 ünvanında yerləşən yeni yaşayış kompleksində tam təmirli mənzillərlə təmin ediliblər. Digər 12 ailəyə isə istəklərinə uyğun, razılaşdırılmış qaydada mənzillərinin dəyəri məbləğində pul vəsaiti köçürülüb. Çox sağ olsun dövlət başçımız, yəni imzaladığı sənədlərlə bizim ev təminatımız yerinə yetirildi. Evimizin əvəzinə pul kompensasiyası kimi ala bildik. Harada bir 2 gün olar ki, hesabımıza oturdu. Bu bizim dağılmış evlərin əvəzinə təklif olunan binalar oldu bizə. Onların kvadrat olaraq 111 kvadrat əvəzinə 89.200 bizə kompensasiya kartımıza köçdü. 114 kvadratım var idi, mən 90.000 pulla təmin elədi. Allah 1000 kərə razı olsun. İndi hal-hazırda bankdadır, götürməmişik. Amma gedib götürüb ev axtarırıq, ev alacaq bizdə. Evim 4 otaqlı idi, 92 kvadrat idi. Allah hökumətimizdən razı olsun. Bizi evin əvəzinə pulumuzu təmin götürdük, 77.000 pul verdi. 2 otaqlı evim var idi, 45.000 pul verdilər. İndi gedirik ev axtarmağa, ev almağa. Vətən müharibəsi dövründə Ermənistan silahlı qüvvələrinin Azərbaycan ərazisinə təcavüzü nəticəsində mülki əhaliyə, dövlət əmlakına, infrastruktur obyektlərinə və sahibkarlıq fəaliyyəti subyektlərinə dəymiş ziyanın qiymətləndirilməsi və aradan qaldırılması ilə bağlı Azərbaycan Prezidentinin sərəncamı ilə yaradılan Dövlət Komissiyası müvafiq işləri davam etdirir.